Məktəbli Abel qəhrəmanlı 2 kilometr uzunluğu olan yolu gedib gəlməkdə çətinlik çəkir. Ucarın yuxarı Şilyan kəndinin yolu bərbad olduğundan digər məktəblilər də eyni çətinliklə qarşılaşırlar. "Çox çətinlik çəkirəm, üst başım toz torpaq olur" deyir Abel. "Bu kəftə yaşayıram, Yuxarı Şilyan kəndidir. Hər gün mən bu yolu gedib gəlməliyəm. Məktəbə gedib gəlirəm 2 kilometr yol. Çox bərbad haldadır bu dəqiqə." Palçıqdan gəlib gəlmək olmur. Gələcəklər quruyacaq, biz gedib gələcəyik. Yayda da çox pisdir, tozdur. Maşımızdan maş yanımızdan bir maşın keçəndə kimi toz toz olur üstümüz, başımız. Yaxşı asfalt olmasını, çəkilməyin istəyərəm. Yaxşı təhliqəli olmasını istəyərəm. Yaz yay aylarında sevinirik ki, palçıqdan canımızı qurtarır. Amma sevinclimiz elə ürəyimizdə qalır. Bu sözlər də elə yuxarı Şiryan sakinlərinə məxsusdur. Payız qış aylarında palçıqdan Havalar isindəndə isə toz torpaqdan nəfəs ala bilməyən sakinlər bu yolun bütün il boyu onlar üçün çətinlik yaratdığını deyirlər. Məsafə az olsa da taksi sürücüləri də bu yolla hərəkət etmək istəmlər. Kəndə gələn taksilər isə 2-3 manatlıq yol üçün 20 manat pul istəyirlər. Xəstə olanda isə təcili yardım vaxtında gəlib çıxa bilmir. Kənddə avtomobili olan sürücülər isə yolun bərbad vəziyyətdə olmasından daha çox narahatdılar. Nəqliyyat vasitələrinin ehtiyat hissələri sıradan çıxır. Çox pis, çox bərbad. Yağış yağır, gedə bilmirik. Yayda tozundan gedə bilmirik. Çox pis, çox nəraziyiyik burdan. Yəni bunu istəyirik ki, düzəlsin. Maşında ayda bir dəfə paradok yığdırması oxdur. Bu da bizim cibimizdə ziyandır, dolana bilmirik. Çox çətindir. İstərdik ki, bizim də yəni yollarımız düzəlsin, rahatlıq olsun. Taksi gəlir amma baha. 20 manatdan aşağı gəlmir. Yanı yolların bərbad olmağından da maşın sıradan tez çıxır ona görə. Təcili yardımda vaxtında gələ bilmər. Yollar belə olduğu üçün. Yağış yağanda valideynlərin işi xüsusi ilə çətinləşir. Övladlarını məktəb aparanda bir də spaltarlan çıxırlar. Səhəri günü isə dərsə gedə bilmirlər. İstəyərdik bizim də yolumuz düzəlsin. Uşaqlar rahat məktəbə gitsin. Yağış yağanda məktəbə gedə bilmirlər. Bir də spaltardan çıxırlar. Taksi çağırdıq, taksi 20 manatdan aşağı gəlmir bura. Təcili yardım gec gəlir. Nə bilənim pajar olur, vaxtında gələfsatandır. Ona görə xahiş edərdik ki, bu yoldu. On bu yaxın zamanlarda düzəldərdilərdi. Yuxarı Şilan kənd bələdiyyəsinin sədri Vilayət Məmmədov deyir ki, bələdiyyənin hesabında vəsait toplanan kimi yolları təmir ediləcək. 400 metr məsafəni əhatə eləyir. Həmin yoldan 200 təsərrüfatın üzvləri iştirak edirlər və həmin yol mütəmadi vaxtaşırı təmir olunması bələdiyyə tərəfindən təmir olunur. Bu il hal-hazırda vəsait olmadığına görə, vəsait yığılan kimi həmin yolun təmirlə məşğul olacaq. Əhalidən veliciləri yığılması təşkil olunub və bildirişlər paylanıb əhaliyə və yaxın günlərdə biz vəsait daxil olan kimi həmin yolun təmirlə məşğul olacaq. Sakinlər ümid edir ki, nəticə bələdiyyə sədrinin dediyi kimi olar. Bərbad yol abadlaşar. Aqil Əsədov, Nərim İbrahimova, Ucar